Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bugünkü qonağımız emosionaldır, qürurludur. O seçdiyi peşə ilə də seçiləndi. Qəhrəmanımız eyni zamanda vətənini sevən qeyrətli Azərbaycan xanımıdır. Futbol üzrə milli komandamızın kapitanı Sevinç Cəfərzadə qonağımızdır. Xoş gördük. Salam, xoş gördük. Əslində vətənə xoş gəlmişsiniz deyəcəm. Çünki uzun ayrılıqdan sonra yenidən ölkəmizdəsiniz. Vətəndə insan özünü necə hiss edər? Düşünürəm ki, xoşbəxt. Öz ölkəmdə, yəni öz dostlarımın, ailəmin əhatəsində olduğu üçün, yəni artıq o yorğunluğu hiss etməməyə başlayıram və dediyiniz kimi çox xoşbəxtəm. Sevinç xanım, xanımlara hər zaman gülmək çox yaraşır, elə həmçinin sizə də. Amma mən nədənsə Sevinç xanımı çox az hallarda ürəkdən gülən görürəm. Düşünürəm ki, bunun ciddi bir səbəbi var. Əslində, gülməyin də öz yeri var. Elə dostlarım var ki, onlarla çox sərbəstəm, yəni çox zarafat edirik. Yəni. Amma belə həyat baxımından, bəli, belə ciddi insanam. Yəni, hər dəfə gülməyi də xoşlamıram. Xüsusi bir səbəbi yoxdur. Sadəcə, yəqin ki, bu xarakterimə bağlıdır. Bəlkə də keçdiyim həyat yoluna bağlıdır. Yəni, belə. Sevinç xanım, ümumiyyətlə, həyat hekayənizlə diqqət çəkirsiniz. Xarakterinizdəki cəsarətə görə ən çox kimə bənzəyirsiniz? Belə deyərdim. Anamı deyərdim. Anama çox bənziyirim deyərdim. Onun da səbəbləri var. Niyə anamı deyirəm. Açıqlaya bilərəm. Əlbəttə. Ümumiyyətlə, mənim valideynlərim çox güclü insanlardır. Yəni, bunu çox təəssüf ki, indi anlayıram. Yəni, artıq bəlli bir yaşa gəldiyimdən sonra. Və çox təəssüf ki, bunu anamı itirəndən sonra anladım ki, əslində, mənim anam nə dərəcədə güclü bir insan olub. Ən əsası onu deyərdim ki, o çox ağır bir xəstəliklə mübarizə aparırdı, amma həmişə gülümsəyirdi, həmişə öz mübarizəsini davam elətdirirdi. Həmişə, bəlkə də içində bilirdi ki, bu müalicənin ona bir xeyri olmayacaq, amma ona ümidlə yanaşırdı. Bu mənə xeyir edəcək deyirdi və təbii ki, anamın bizim üzərimizdə çəkdiyi çox böyük əziyyətləri qeyd edərdim. Təbii ki, eynilə də atamın. Ana mənim üçün həssas bir yerdir. Çünki atama hal-hazırda təşəkkür edə bilirəm. Amma
anamın sadəcə ruhuna dua edirəm ki, yəni çox istərdim ki, anam mənim bugünkü günlərimi görsün ki, yəni mən bir futbolçu olaraq və bir şəxsiyyət olaraq daha gözəl yerlərə gəldim. Həmişə yəni deyirəm, anama çox borcluyam. Qardaşımı deyərdim. Onun mənim üstümdə çox böyük əziyyəti var. Hal-hazırda da. Yəni qardaşım belə deyərdim, mənim üçün çox böyük motivasiya mənbəyidir. Ailəm yəni ən çox anam. Və hər zaman sizin üçün örnək götürdüyünüz iki insan var və onu özünüz də qeyd elədiniz, o da valideynlərinizdir. Düşünürəm ki, bunun bilmədiyimiz səbəbləri də var. Çünki bu təkcə övlad, valideyn sevgisi deyil. Məncə bu daha üstün bir münasibətdir. Bilirsiniz, valideyn hər kəs üçün valideyndir. Amma yəqin ki, mənim onları çox istəməyimdən bu irəli gəlir və onların da bizi, yəni övladlarını, bacardıqları qədər bizə qayğı, sevgi verib mənim valideynlərim və bizi boya başa çatdırmaq üçün, belə deyərdim də, bir valideyn olaraq nə gərəkibsə hər şey ediblər. Ona görə bəlkə də bu gün biz bu yerlərə gəlib çatmışıq. Atamı görəndə indi çox sevinirəm, yəni. Ən çox nəyə görə sevinirsiniz? Yəni, hansı məqama görə o his xüsusi bir ruzə verirsiniz? Bilirsiniz, hal-hazırda mən milli komandanın oyuncusuyam. Artıq çox yaxşı klub kariyeram var. Yəni, hər valideynin arzusudur ki, uşağı ilə fəxr eləsin. Fərqi yoxdur, bu idman sahəsi də ola bilər, digər sahələr də ola bilər. Yəni, mənim atam biraz fərqlidir, bunu indi sizin vasitənizlə, yəqin ki, özü izləyəndə görəcək, onun fərqliliyi nədir? O, heç vaxt, mən səni çox istəyirəm, nə bilim, evə getdiyimdə ritq olar ki, məsələn, üzümdən öpər. Amma o içində o qədər məni, övladlarım çox istəyir ki, yəni, bir insanların içində, belə deyim də, qucaqlasın, mənim övladımdır, mənim fəxrimdir, gəldi. Belə heç vaxt hərəkətlər eləməz də. Onun özəlliyi də odur ki, atam dilinə gətirməsə, amma içində o qədər mənim çox istəyir ki, mənim o qədər çox dəstək olur ki, tək mənim deyil, digər övladlarına da təbii ki, sadəcə mən hal-hazırda idman növündəyəm. Yəni, onun o özəlliyi var ki, dilinə gətirməsə, çox ürəkdən məni, yəni bizləri dəstəkləyir və çox istəyir. Siz uşaqlığınıza qayıtdınız, Lənkəran rayonunun Birabu kəndində doğulmusunuz. Və istərdim ki, Sevinç xanımın dilindən biraz o kəndi təsvir edək. Görək, Birabu kəndi necədir? Məsələn, nələri xüsusi vurğulayardınız? Mən öz ölkəmi sevdiyim kimi, öz rayonumu, öz kəndimi də çox sevirəm. Öz kəndimizdən haradasa 14 yaşımda çıxmışam. Yəni, hər dəfə o kətdə olma ehtimalım olmur. Yəni, çox darıxıram. Kəndimizin insanlarını çox sevirəm. Orada mənim sinif yoldaşlarım, qohumlarım, müəllim, müəllimələrim var. İndi sizdən qürur duyurum. Qonşularım, bəli. Yəni, onların sosial şəbəkələrdə mənə olan dəstəyini görürəm. Kəndə gedəndə təbii ki, kətdə onların mənlə, təbii ki, birinci mən o insanlarla salamlaşıram. Bu mənim borcumdur. Və onların mənə olan sevgisini görürəm. Təbiəti, insanları, bəli, şeyi gözləyib gələyib. Yəni, mən, əgər mənim bir imkanım olsa, yəni, mən öz kəndimin insanlarına, yəni, kömək eləmək istəyərəm. Kəndimizə yol çəkərdim. Onda yollar narahat. Bəli,
Çox təəssüf ki, bizim yollarımız, yəni kəndimizə gedən yol çox narahatdır. Kəndimizin insanları üçün gələcəkdə, yəni Allah izin verərsə, bir şeylər edə biləcəyimi düşünürəm. İnşallah. Sevinç xanım, uşaqlıqda çox əziyyətlər çəkmişsiniz. Bir müddət atanızın yanında da işləmişsiniz. Ümumiyyətlə, atanıza kömək elədiyinizə görə sizi çox qınayırdılar. Belə deyim, mənim bir dönəm vardı ki, mən məşqə Lənkəran rayonu Ucim Uşaq Gənclər Məktəbində Bəxtiyar Mir Sadıqovun rəhbərliyinin altında olan komandada oğlanlarla bir yerdə məşq edirdim. Və atam şəhərdə avtobus şoferidir. Məşqə, yəni getməm 2 saat əgər qalıbsa, atamdan reisdə həmən mən iştirak edirdim və orada konduktor edirdim, atama kömək edirdim. Təbii ki, qınaq da olurdu, amma dəstək olanlar da olurdu. Yəni, sadəcə insanların dediklərinə də gülümsəyərək keçirdi. Sevinçam, emosional insansınız. Bunu hər çıxışınızda, hazırda bizdən söhbətinizdə də hiss elətdirirsiniz. Amma bəzən həssaslığı zəiflik də adlandırırlar. Ancaq mən deyərdim ki, Sevinç xanım güclüdür. Həm də çox güclü. Bilirsiniz, doğru qeyd elədiniz, mən emosional insanam. Amma emosiyalarımı çalışıram ki, hər yerdə göstərməyim. Futbol emosiya oyunudur, yəni futbolu emosiyasız oynamaq mümkün deyil. Qaldı ki, həyat tərzimə gələndə özümü zəif, yəni özümü bir anda zəif hiss eləmişəm və belə deyim də, yəni gücsüz və aciz hiss eləmişəm. O, anam rəhmətə gedərkən, yəni ölənlərizə rəhmət, yəni heç nə eləyə bilmərsən. Yəni burada artıq bu Allahın taleyidir, yəni Allahın yazdığıdır. Yəni o anda başa düşmüşdüm. Yəni, amma belə, yəni sadəcə o an çox zəif idim, çox aciz idim. Çünki yəni anam gözlərimin qabağında, yəni dünyasını dəyişib. Ya amma belə həyat baxımından özümü fiziki təbii, yəni idmançıyam, yəni fiziki görünüşüm də bəlkə güclü ola bilər, amma mən yəni daxili çox güclüyəm. Sevinç xanım, bir müsahibənizdə də deyirsiniz ki, mən hər şeyin həyatda müvəqqəti olduğunu bilirəm. Bəs sonda Sevinç xanım itkiləri ilə niyə barışa bilmir? Mən düşünürəm ki, ananın yoxluğu ilə yəni heç kim barışa bilmir. Deyirlər, zaman insanı örgəşdir, yəni örgəşirsən zamanla. Artıq 3 ildən artıqdır ki, anamı itirmişəm, yəni barışmamışam. Sadəcə dua edirəm, onun üçün dua edirəm. Amma insan alışır deyirlər, bəlkə də alışırsan, amma heç vaxt unutmursan. Sevinç xanım, məsələn, tale bizi bəzən fərqli yerlərə sovurur. Lənkəranda böyüyən, doğulan bir qız indi dünyanın fərqli klublarında, tanınmış klubların formasını geyinir. Heç bunu xəyal eləmişdiniz? Bilirsiniz, xəyal eləmişdim, amma bu qədərini yox. Və mən bir şey qeyd edərdim, yəni əgər bəlkə də vaxtı ikən yaxşı bir futbol agentinə sahib olsaydım və yəni Avropa səviyyəli, dünya səviyyəli bir dəstək alsaydım, bəlkə də mən indi dünyanın ən tanınmış klublarında oynaya bilərdim. Bugün bəlkə də elə insanlar var ki, yəni mənim yerimdə olmaq istəyir, amma Allah bunu mənim taleyimə yazıb. Bunun səbəbini bilmirəm, bəlkə çəkdiyim əziyyətlərə görə. Ümumiyyətlə, qismətə inanır Sevinç xanım? Yəni, bu suala tam cavab verə bilməyəcəm, çünki mən 50-50-yə deyərdim. Bunu niyə soruşuram? Çünki sizin uşaqlıq hekayəniz, elə verilişimizin əvvəlində də bildirdim ki, olduqca maraqlıdır. Yəni, kənd mühitində böyümüsünüz, həyatınız çətin olub, amma o çətinliklər içərisində mübarizə aparmaqla öz karyeranızı qurmağa
Başlamışsınız və bacarmışsınız, bu baxımdan da örnəksiniz. İstərdim biraz futbola gəlişinizdən də danışaq. Necə oldu Sevinç xanım seçildi və diqqət çəkdi? Mən ilk öncə sizin bu sualınıza belə cavab verərdim. Mənə elə gəlir ki, birincisi hər şey Allahdandır. Çünki biz Sevinç Cəfərzadə kimi nə qədər qızlar var ki, yəni əziyyət çəkirlər, amma onlar yəni karyera qura bilmirlər. Yəni bəzən karyeraları başlamamış bitir, amma baxsan onlar da məni kimi qınaq obyektinə tuş gəliblər. Məni kimi məşq ediblər. Amma onlar mənim gəldiyim, yəni bu yerlərə gəlib çata bilməyiblər. Mən birinci, yəni bu Allahdandır deyərdim. İkincisi isə çox çalışmalısan və bir dönəmlər olur ki, yəni orada artıq sanki elə bilirsən ki, hər şey bitdi. Bax, həmən o nöqtədə bitdi deyə bir şeylə razılaşmamalısan, davam eləməlisən. Mən düşünürəm ki, ilk öncə Allahdan, ikinci də o həmən o bitdi dediyim dönəmlərdə mən davam eləməyi bacarmışam deyə bu günlərdə bu yerlərə gəlib çatmışam və bunu belə deyərdim, heç vaxt təslim olmamışam. Oni pārējiem mums kontroli, jāsaka, mūsu pretinieces šodienas mačā. Tagad iespēja vārdu priekšā sitiens un bumba, diemžēl, nokļūst vārtos. Sevinčā Džafarzadā gūst vārtus ļoti labi. Viņa piestrādāja bumbu un arī apspēlēja no vārtiem izgājušo Eniju Annu Vaivudu. Jā. Tas ir vārtu gums. Azerbaidžāna atkal Azerbaidžāna kā pirmā. Gūst vārtus, tāpat kā mačā Jānis. Tas viss adresēts, jo citādi, izņemot Latvijas izlases soliņu, nevienam citam laikam nevarēja izdikt. Bəli, olub. Ən çox, belə deyərdim, güləş idman növünə marağım olub. O idman növünü çox sevirəm və sağ olsun bizim hal-hazırda məşqçi işləyir Solmaz xanım. Yəni, ondan soruşmuşdum və onlar da mənə şərait yaratmışdı. Gedib bizim xanım güləşçilərlə mən də məşq eləmişəm. Və bizim milli komandamızın baş məşqçisi, olimpiya çempionumuz Toğrul Əsgərov da mənə orada gördü. Soruşdu ki, nə vaxtsa güləşmirsən? Dedim, yox, yəni belə bir ay falan gəlmişəm, uzun illər əvvəl. Məncə güləş tərzində diqqət çəkməyə bəli, bacarmısınız. Bəli, belə deyərdim, düşünürəm ki, fiziki cəhətdən gücləyəm, bəlkə də texniki cəhətdən yəni, yox, amma fiziki cəhətdən gücləyəm, çünki mən getdiyim məşq günü sparring günü idi və orada mən yəni, güləşçilərlə güləşmək məcburiyyətində idim, çünki hər həftənin 5-ci günü orada yəni güləş günüdür, sırf güləşməlisən. Rəqib kim oldu? Rəqib düzdür, bizim xanımlar idi, təbii ki, güləşçi xanımlardır. Adlarını bilməsəm də, yəni çox həzz aldım. Bəli, milli komandamızın üzvləri idi. Sevinç xanım, bəs başlanğıc üçün bir təkan lazımdır. Sizə o təkanı kim verdi? Kim Sevinç xanımın qolundan tutub milli komandaya apardı? Dedi ki, bu qızdan yaxşı futbolçu olacaq. Mənim kəndimdə Fərux və Bəhruz adlı insanlar var. Onlar əvvəl Xəzərlənkanda işləyirdi. Sırf birinci onların, belə deyərdim, əməyi nəticəsində mən kətdən artıq Lənkanın şəhərindən məşqlərə yazıldım. Yəni, dediyim kimi, Bəxtiyar Mirsadıqovun komandasında məşq edirdim. O məşqin də üzərində çox böyük əməyi var. Xalid Ağayev var Lənkəranda, o da mənim məşqçim olub, rəhmətə gedib, Allah rəhmət edəsin, o insanın da adını çəkmək istəyərdim. Sırf öz kətçilərim mənə dəstək olub və Bakıya gətiriblər. Və ümumiyyətlə, üstümdə əziyyəti olan hər kəsə təşəkkür edirəm. Yəni, elə insanlar var ki, onların adını sadalamıram, çünki sadalasam, yəni, buna bəlkə vaxt yetməz. Mən xalalarım, məsələn, Bakıda elə dönəm olub ki, yəni, qalmağa yerim olmayıb. Yəni, onlar mənə qucaq açıblar, onların evində qalmışam. Xalam uşaqları mənlə yəni, çox yaxşı davranıblar, belə deyərdim. Sonra rəhmətə getmiş bir əmim var, ziyalı insan idi, Murtuza Zəfərov, Tahir əmi deyərdi. O insan həmişə mənlə maraqlanırdı, harada olmağımın asılı olmayaraq. Kəndə gedəndə
həmən gəlirdi, məndən görüşürdü. Hər kəs sizə dəstək olur. Yəni, təki dəstək olmasa müəyyən uğuru da əldə etmək olur. Bəli, xalam qızı var idi Günay adda. Yəni, bir dönəm vardı ki, yəni, həqiqətən nə pulum vardı, nə param vardı, heç nəyim yox idi. O mənə evində, yəni, bilmirəm, aylarla saxlayıb. Yəni, mən idmana getmişəm, futbola getmişəm, yəni, həmən vaxtı güləşə gedirdim hətta. Yəni, bir elə dönəm var ki, özü çıxıb rayona getmişdi, açarım mənə vermişdi ki, yəni, sən qal, narahat ol, yəni, evini mənə etibar eləmişdi. Yəni, o şeylər bəlkə də hərə bir az köməyini göstərdi, hərə bir az qatqısını qatdı. Anca məşq, məşq, məşq. Yəni, düşünürəm ki, bu gün onlar mənlə fəxr edir və... Amma heç vaxt onlar mənə deməyiblər ki, Sevinc, mənim də sənin üstündə əziyyətim var, yəni heç vaxt belə deyim də, yəni minnət kimi, yəni heç vaxt elə söz deməyiblər. Sizin vasitənizlə bütün qohumlarıma təşəkkür eləmək istəyirəm. İlk dəfədir bunu efir vasitəsilə edirəm. Yəni onların hər birini çox sevirəm, çox istəyirəm. Yəni dayılarım, xallarım, əmilərim, biblərim fərq eləmir yəni. Nə gözəl ailənin bu cür dəstək olmağı. Nəslimin dəstəyi olmağı, yəni nəslimin dəstəyi olmağı, yəni məni bu yerlərə gətirib çıxardı. Sevinc xanım, sizin təhsil hekayəniz də çox maraqlıdır. Çünki məktəbi yarıda qoymağa məcbur olursunuz. Daha sonra yenə cəhd edirsiniz. Daha sonra yenidən təhsil almaq üçün müraciət edirsiniz. Universitetə girməyə çalışırsınız. Düşünürəm ki, bu qədər cəhd etməyinizin başqa bir səbəbi də var. Məncə, Sevinc xanım təhsillə bağlı mən sizə söz vermişdim. Maşallah, hər şey siz bilirsiniz. Əslində, bəli, bu belədir. Bunun səbəbi valideynlərim idi. Çünki hər valideyn öz övladını təhsilini görmək istəyər. Və mən özüm də təhsilin tərəfdarıyam. Məktəbə gedə bilmədim, çünki məşqlərim artıq mən Bakıya gəldim, milli komandada burada məşq edirdim. Məşqlərim falan olmayanda gedirdim kəndə, dərsdə, yəni il boyu iştirak edilmək də bu da düzgün deyil. Amma elə dönəm var ki, həqiqətən iştirak edə bilmədim. 9-cu sinifə artıq keçmişdim, oktyabr ayında gəldim məktəbə və məktəbdən xaric olunduğumu dedilər. Bir müddətdən sonra Lənkəran rayonun peşə liseyinə sənədlərimi verdim və oradan attestat ala biləcəyimi dedilər. Yəni, attestatı niyə istəyirdim? Çünki attestat olmadan universitetə sənəd vermək olmur. 3 il orada oxuyandan sonra peşə liseyinə attestat alıb universitetə yəni, dəfələrlə imtihan verdim. Yəni, təəssüflər olsun ki, məktəbi yaxşı oxumadığıma görə bütün imtihanlardan kəsildim. Yəni, bunu bir neçə illər ard-arda vermişəm, amma bütün yəni, bunlardan kəsildim. Baxın, hər il kəsilirdim və hər ildə geri verirdim. Yəni, təslim olmurdum. Sonra elə oldu ki, artıq burada universitetə daxil ola bilməyəcəyimi başa düşdüm. Anam məni Dağıstana apardı, bəlkə orada universitetə məni salar deyə. Yenə ana, yəni... Daim Dağıstanda yaşayırdı. Onlar orada köməkliyi göstərdilər və mən deyirsiniz, xaricdə universitetə qəbul olmaqda basandı. Yəni, orada idman məktəbinə daxil oldum. Amma oradan da qovulmuşam. Xaric olmuşam, belə deyərdim. Niyə? Çünki bir müddətdən sonra ödəniş eləmək lazımdır və bu ödənişləri çatdıra bilmirdim. Həmən dönəmdə mən skvatda işləyirdim və ailəmin maddi durumunu da bilirdim. Bir gün mən təbii ki UEFA B kateqoriyalı məşqçiyəm futbol üzrə və mən kateqoriyada oturmuşdum və mənim kateqoriyam var. Bir növ yəni, ailəmə əziyyət vermək istəmir, belə deyim. Və onlara bildirdim ki, yəni, mən sizin övladınızamsa, yəni, mən heç vaxt yəni, ruhusu çörəksiz qalmaram da, yəni hər hansı yəni, əziyyətli iş olsa gedib işləyim, mən gələcəkdə öz çörəyimi qazanaram və kateqoriyam var dedim. Yəni bu da diplom kimi bir şeydir, yəni ən azından məşqçə işləyə bilərəm. Yəni. Heç bir klubun heyətində də çıxış eləmirdin sən? Xeyr, həmən dönəmdə xeyr. Çıxış eləmirdim, ancaq yəni, millinin zborları olanda, yəni, bildiyiniz kimi ölkə çempionatımız yəni, o dərəcədə də yəni, güclü deyil və pul da verilmir
verilmirdi o dönemdə klublarda. Çox maraqlıdır klub kariyalarınıza nəzər salanda. Biraz araşdırdım. Siz yerli klubların heyətində uzun müddət çıxış eləməmsiniz. Bunun səbəbi mənə maraqlı gəldi. Niyə Sevinç Cəfərova kimi istedadlı bir xanım dünya klublarının diqqətini çəkir, ancaq yerli klublarımızda bu qızımıza şans vermirlər? Yox, mən belə cavab verərdim. Əslində bizim liqamız bəlkə, yəni siz araşdırdığınız dönəmdə ki, bizim liqamız olmayıb. Yəni, amma liqa olduğu yəni, vaxtda mən oynamışam. Yəni, Lənkəran, Ucum Lənkəran komandasında oynamışam, Zaqatalada oynamışam, Bakının Fidan komandası vardı, orada oynamışam. Yəni, sadəcə, bilirsiniz, klublarda yəni, maaş yox idi. Yəni, 100 manat mı deyim, 200 manat mı deyim, bilirsiniz. Yəni, çətinlik də əslində budur. Hal-hazırda bir neçə klubumuz qızları maaşla az da olsa təmin edirlər. Yəni, o vaxt yəni, o da yox idi. Yəni, belə çətinlik var idi. Amma onunla belə, yəni, mən öz məşqimi bıraxmamışam, yəni, öz məşqlərimi eləmişəm. Fərqi yoxdur, yəni, bilirsiniz, mən gənc yaşlarımda pulu düşünməmişəm. Gənc yaşlarımda 18, 19, 20, 21 yaşında pulu düşünsəydim, bugün bu yerlərə gəlib çata bilməz. Sevinçan, istəyirəm biraz da milli komandadan danışaq. Ən böyük uğurunuzu hansı hesab edirsiniz, hansı oyunu xüsusi qeyd edərdik? Komandada keçirdiyim hər oyun uğurdur. Çünki bu ölkəmin adıdır, vətənimin adıdır. Üç rəngli bayrağınla məsud yaşa. Üç rəngli bayrağınla məsud yaşa. Şanlı vətən, şanlı vətən. Bütün oyunlar mənim üçün öz özəlliyi var. Millətlər Liqasında 6 oyun keçirdik S qrupunda və 6 oyunda 5 qələbə 1 heçəçə ilə biz B Liqasına yüksəldik. Bu, Azərbaycan futbol tarixində bir ilk idi. İstər kişi komandaları olsun, istər qadın. Yəni, ilk dəfə biz bu tarixi yaza bildik. Bir qrupdan digər qrupa yüksəldik. Bir kərə yüksələn bayraq bir daha enməz. Bu qələbələrdə bir kiçik də olsa pay sahibi olduğum üçün özümü çox xoşbəxt hiss edirəm. Amma qələbələrdə xüsusi qeyd edirdiniz. Komandanın qızları ilə bir yerdə çalırdınız, oxuyurdunuz. Bu ideya kimdən gəlmişdi? Təsadüf belə alınırdı. Hər birimizin istəyi ilə olan bir şeydir. Oyundan əvvəl
çox vətənpərvər mahlara qulaq asırıq. Bu sırf yəni soyunma odasına gəldiyimizdə deyil. Yəni ümumiyyətlə zbor vaxtı, yəni gəlib məsələn akademiyaya girsəz, yəni hardan bir mahnı səsi gəlirsə, o hər hansı bir vətənpərvər mahnı. Düzdür, digər mahlara da qulaq asırıq, amma sırf o mahlara çox üstünlük verdik. Biz zaten hansı formanın geyindiğimizin fərqindəyik. Bu da düşünürəm ki, komandaya çox yaxşı təsir eləyir. İstərdim biraz legioner həyatından da danışaq. Krasnodardan təklif necə gəldi, necə təklif aldınız? Mən Krasnodardan əvvəl Rusiyanın Danişanka, Krasnoyarskın Yenisey, Krasnodarın Kubanıçka, Krasnodarın Krasnodar komandasında oynamışam. Təbii ki, bunun belə deyərdim də, istər kişi futbolçu olsun, istər xanım futbolçu olsun. Yəni, əgər ölkəni tərk edirsənsə, bunun öz çətinlikləri var. Əsas odur ki, nə üçün bu yola çıxdığımı biləsəm. Sevinç xanım nə üçün bu yola çıxmışdı? Əsas məqsədi nədir? Əslində, baxın, mən ilk dəfə Rusiyaya gedəndə mən dizimdən zədəli idim. Rusiyadan, Rostovun Danchanka komandasından bizim məşqçilərə belə deyim də, əlaqəyə çıxmışdılar və bizə bir hücumçu lazımdır demişdilər. O vaxt yadındadır, Vüqar Əsgərli mənim məşqçim idi. O mənə çağırdı, deyir ki, milli komanda məşqçi idi. Mənə çağırdı, deyir ki, Sevinç, bəs səni göndərəcəm. Ona bildirdim ki, mənim dizimdən zədəliyəm, yəni ağrılarım var və bu qısa müddətdə bunu necə müalicə edim, yəni dedim, bəlkə mən yox, yəni çünki bu çox böyük məsuliyyətdir. Niyə? Çünki əgər başqa bir ölkəyə gedirsənsə, sən özünü orada necə göstərsən, sənin digər komanda yoldaşların üçün bu, yəni necə deyim, yeni imkanlar vəd edir və mən də zədəli idim, amma yəni məşqçim mənə inandı və dedi ki, yəni zədəli olsan da sən gedəcəksən və mən getdim, bəyəndilər və orada oynadım. Kubanskaya keçdim. Kubanskada 2 il oynayandan sonra mən Rusiya çempionatını 3-cü yerdə yəni bitirdim. Yəni Kim образом в полуфиналах сыграют ЦСКА, Крылья Советов и Чертаново Краснодар. Медея Жаркова рвёт чужую штрафную, счёт становится 1-1. Севинч Жафарзаде очень бодро начинает краснодарский коллектив второй тайм. Медея Жаркова, судя по всему, передвинули из центра полузащиты на фланг, где она крайне опасна. Ну и вот как раз Медея стала катализатором этого гола. Именно ее классный проход и не менее классная передача на легионерку из Азербайджана приносит успех Краснодару. 1-1. Будет çox böyük uğurdur əslində məncə. Ondan sonra Krasnoyarskın Yenisey komandasından təklif gəldi. Belə deyərdim, soyuq yerdi Sibir, amma ki orada da oynamışam. Yenisey'dən sonra mən kariyeram bitirmək kimi yəni bir hal yaşandı. Bu da yəni anamla bağlı idi. Anamı itirdim. Sırf o dönəm idi. Yəni icazə aldım, evə gəldim. Yəni hiss eləyirdim, bir şeylər baş verirdi ya evdə. Və sağ olsunlar onlar, yəni dərdimi danışdım onlara, həmən sənədlərimi verdilər. Niyə kimi yadımdadır? Hətta baxmayaq ki, sezon bitməmişdi, maaşımı belə tam ödədilər. Bir əziyyətlərlə gəldim, evə çatdım. Yəni 5 gün sonra anam rəhmətə getdi və artıq bilirsiniz, bəzən futbolu anam üçün oynayırdım. Oradan gələn gəlirlərlə ailəmə kömək eləməkdən də əlavə anamın müalicəsini təmin edirdim. Bəli, onun müalicəsini təmin edirdim. Valideynlərimin yəni borcunu heç vaxt ödəyə bilməyəcəyəm. Amma əlimdən gələni edirdim. Hətta yadımdadır Abu Dhabi-dən gələndə elə bir turnirin çempionu olduğum üçün mənə 1700 dollar pul vermişdilər. Yəni 2 həftə ərzində. O puldan yəni heç nə götürməmişdim. Yəni, hamısını anama vermişdim və bir gün mənə zəng elədi, deyir ki, deyir, Türkiyədə bir xəstəxana var,
Oxumuşam ki, mənə kömək eləyə bilərlər, amma deyir, özəldir deyə dollar lazımdır. Dedim, anam, onu mən niyə deyirsəm, axı, mən onu sən üçün gətirmişəm. Deyir, sən deyir, əziyyətindir, mən ona əl vura bilmirəm, deyir, heç cürə, halallığım ver, dedi. Seçam, sizlə söhbət elədikcə qarşımda güclü, iradəli, həyatla mübarizə aparan bir xanımı görürəm. Düşünürəm ki, bu məqamlara görə də həyat hekayənizə örnəkdir. Ümumiyyətlə, sizdən ilhamlanan, sizə örnək götürən xanımlar çox olur. Düşünürəm ki, bəli, elə insanlar var. Bunu da sosial şəbəkələrdə mənə yazılan SMS-lərdən daha çox hiss edirəm. Mən bir dəfə çıxışımda belə bir söz demişdim. Bilmirəm, tanımıram. Adını da hal-hazırda xatırlamıram. Mənə yazmışdı ki, bilsən, mənim arzumdur ki, sənin kimi olum. Bir xanım mənə yazmışdı. Bilmirəm, ola biləcəm, yoxsa yox. Belə SMS-lər mən əslində alıram. Amma bilmirəm, niyə bu mesaj mənə təsir eləmişdi. Mənim arzumdur ki, sənin kimi olum. Amma mən belə xanımlarınıza və ya belə insanlarınıza arzum oldu ki, məni kimi yox, yəni məndən də daha yaxşı olsunlar, məndən də belə deyim, daha yaxşı kariyerləri olsun, sağlam olsunlar. Xanımlarımızın bir çoxu sizi örnək alır, amma bilirəm ki, sizin də çox sevdiyiniz, oyunlarını yaxından izlədiyiniz futbolçular var. Kimləri qeyd edə bilərsiniz? Xarici futbolçulardan mən Cristiano Ronaldo-nun adını çəkərdim. Onun keçdiyi həyat yolu hər kəsə artıq məlumdur. Mənim sevdiyim oyuncu Zlatan İbrahimovic-dir. Biz Zlatan dövründə yaşadığım üçün özümü çox şanslı hesab edirəm. Çünki oyuncu həqiqətən çox fərqli bir oyuncudur, çox güclü bir oyuncudur və onun özünə olan öz güvənini qısa deyərdim. O bir dəfə müsahibəsində demişdi ki, insanlar mənə özündən razı bilir, təkəbbürlü bilir, amma mən buna özündən razılıq yox, öz güvən deyərdim. Ölkə çempionatına qaldıqda isə yerli oyunculardan mən Sumqayıt komandasının oyuncusu Rövlan Muradovu qeyd edərdim. Yəni, mənə görə gənc oyuncular arasında onu fərqləndirmək istəyərim. Təbii ki, Azərbaycanda gənc oyuncular var, bu da çox sevindirici haldır, amma mən sırf Rövlanı fərqləndirərdim. Sevinç xanım, hər bir futbolçu müəyyən məqamları ilə, hansısa bir hərəkətləri ilə seçilir və yaxud onun adı gələndə mütləq o məqamlar yada düşür. Bu baxımdan, məsələn, Sevinç xanımı bir hücumçu kimi fərqləndirən hansı cəhətlər var? Düzdür, özünüz barəsində bunu demək bilirəm, biraz çətindir, ancaq bir elə futbolçu kimi fikrinizi bilmək istərdim. Sizcə Sevinç xanım hansı məqamı ilə seçilir? Məni tanıyan hər bir insan bilir ki və xüsusən də komanda yoldaşlarım bilir ki, yəni mən çox mübariz insanam. Yəni, hesabın neçə olmasından asılı olmayaraq, mən təslim olmuram. Gücüm bəlkə bitib, yəni, amma rusların bir sözü var, deyir, nə vaxt ki, gücüm bitir, xarakter işə düşür, belə bir deyim var. Amma xarakterimin çox güclü olduğunu bilirəm. Baxın, bəlkə hesab 2-0 bizim xeyrimizə də ola bilər, amma mən yəni, heç vaxt rahat olmuram ki, yəni, oyun bitməyənə qədər rahat olmuram. Yəni, bəzən olur ki, deyirlər, bax, bu komandanı udacaqsınız, bunun hesabını da hətta təyin edirlər. Yəni, onlar elə düşünür ki, o sözdən onlar mənə güc verirlər, amma mən heç vaxt bu şeyi qəbul eləmirəm. Lənkəran təbiəti ilə gözəl diyarlarımızdan, eyni zamanda mətbəxi ilə də seçilən bölgələrimizdəndir. Necə biş-düşlə aranız necədir? Yemək bişirmə qabiliyyətim yoxdur. Amma bir aş süzə bilmirəm, bir dolma yəni bükə bilmirəm. Yəni, amma yüngülvari nəsə yemək varsa, təbii ki, onları bişirirəm. Yəni, çətin yeməkləri bişirə bilmirəm. O da belə deyim də, sırf bəlkə evə getdiyimdə anam, bacılarım həmişə mənə hazır yemək veriblər. Çıxış etdiyim klublarda həmişə hazır yemək, yəni biz də yəni, klublar yeməklə təmin edirlər. Bəlkə ona görə mən sırf çətin yeməkləri bişirə bilmirəm. Belə bacarıqlı, ailə canlı, ailəsini sevən, ailəyə meyilli bir xanımın
qəlbim fəth edən olub? Bu sual ilk dəfədir, yəni mənə verilir. Yox, qeyri-adi sualdır. Düşünürüm ki, bütün suallar idmana və öz həyatıma bağlıdır, amma... Amma bu da sizin həyatınızdır. Gələcəyiniz və bütün qızlarımızın da ən böyük arzusu bir gün gəlin köçməkdir. Bilirəm, deyəcəksiniz ki, bu qismət. Əgər Allah bunu mənim taleyimə yazıbsa, bu baş verəcək və bu qaçılmazdır, yəni. Hər zaman elə həyatınıza gözəl günlər yazılsın, gözəl xatirələrinizi danışasınız, kariyeranızı uğurlar arzu edirik. Səmimi bir söhbət alındı, elə buna görə sizə təşəkkürlə bildirirəm. Çünki Sevinç xanım kariyerasında qazandığı uğurlarla yanaşı, düşünürəm ki, daxili aləmini də zənginləşdirməyə bacarıb və hər zaman da elə-belə qalın. Çox sağ olun, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm, əziyyət çəkdiniz. Sizə və sizin rəhbərinizə bu çəkilişdə əziyyəti keçən hər kəsə öz minnətdarlığımı bildirirəm. Siz sağ olun, əziz tamaşaçılar. Bugün söhbətimizi yekunlaşdırırıq. Yeni verilişlərdə, yeni qonaqlarla, yeni görüşünüzə gələcəyik. Sağ olun.